Aprelin 9-da Milli Məclisin növbəti iclası keçiriləcək. İclasda Baş Nazir Əli Əsədovun video hesabatı dinləniləcək. Hesabatın bu üsuluna karantin rejimi ilə əlaqədar əl atılıb. İclasın gündəliyinə 6 məsələ təklif olunub. Gündəliyin birinci məsələsi Elman Rüstəmovun Azərbaycan Respublikası Mərkəzi Bankı İdarə Heyətinin üzvü vəzifəsinə təyin edilməsi haqqındadır. Gündəliyin ikinci məsələsi isə Azərbaycan Respublikası Nazirlər Kabinetinin 2019-cu ildə fəaliyyəti haqqında hesabatı barədədir. Azərbaycan Respublikası Konstitusiyasının tələbinə görə Azərbaycan Respublikasının Milli Məclisinin yaz sessiyasının 5-ci iclasında Nazirlər Kabinetinin hesabatı dinlənilir. Bu məsələ ilə bağlı bildirmək istəyirəm ki, karantin rejimi ilə əlaqədar olaraq Baş Nazir Əli Əsədovun plenar iclasda video hesabatı dinləniləcək. Video hesabatdan sonra aparılan müzakirələr zamanı deputatlar tərəfindən səsləndirilən rəy və təkliflər isə ümumiləşdirilərək Nazirlər Kabinetinə göndəriləcək. İclasın gündəliyinə təklif olunan digər 4 məsələ isə aşağıdakılardır. Azərbaycan Respublikası Milli Məclisi deputatının statusu haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanun layihəsi 2-ci oxunuşda, Azərbaycan Respublikasının 1996-cı il 17 may tarixli qanunu ilə təsdiq edilmiş Azərbaycan Respublikası Milli Məclisinin daxili nizamnaməsində dəyişiklik edilməsi haqqında qanun layihəsi barədə bu da ikinci oxunuşdur. Azərbaycan Respublikası Milli Məclisinin komitələri haqqında qanuna dəyişiklik edilməsi barədə qanun layihəsi yenə də ikinci oxunuş və Böyük Vətən Müharibəsində qələbənin 75 illiyi Azərbaycan Respublikasının yubiley medalının təsdiq edilməsi ilə əlaqədar Azərbaycan Respublikasının orden və medallarının təsdiq edilməsi haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə qanun layihəsi haqqındadır. Bu da ikinci oxunur. O ki, qaldı yaşı 65 və ondan yuxarı olan deputatlara xahiş olunub ki, karantin rejiminin qaydalarına əməl olunsun.